Salam əziz və hörmətli dostlar, hər vaxtınız xeyir. Hoş gördük sizi. Bu günləri bizdə bazar günü səhərdir. Hava çox istidir, amma baxmayaraq ki səhər-səhərdir, amma hava çox sıxdır, düzdür? Mən də evin yaxınından da bir park var ordayam. Indi arqubuki Hindistanlılar imkan versələr mən bura çıxmaqla bunlar da günüzünə çıxdılar. Bu qara qurtu Hindistanlılar ə qeydman elilə, danışan, danışan idman elilər. Danışa, danışa, İndi yəni, yəqin ki, Alvanxandan keçəndə görəcəksiniz. <laughs> Neyse, sözümüzə davam edək. Demək, ki, mənim əsas məqsədim bu videonu çəkməkdə bu xanımlarımızın gözəlliyi ilə bağlı bir video çəkmək istəyirəm. Bu məni dördən də narahat eləyir. Əlbəttə ki, hər bir xanım xanım olaraq gözəl görünməlidir ə özünə fikir verməlidir. Təbii ki, müəyyən bir yaşdan sonra bizim ə, yəni göz gözlərimiz sallanır, ondan sonra dodaq nahiyələrimizdə qırıqlar əmələ gəlir. Təbii ki, bunları aradan qaldırmaq üçün müəyyən bir kiçik müəyyən bir müalicələr midir, müəyyən bir prosedurlar deyim ki, etməlik. Bu təbii ki, mən bunu çox normal qarşılayıram. Amma son vaxtlar ə, mənim sosial mediadan da yox, Azərbaycanda olduğum zaman baxanda çoxlu insanların görünüşdə insanlar, hə. Çoxlu insanların hamısının bir-birinə oxşaması, yəni dodaqların eyni forması, bütün qaşlar hamısı tətir, ondan sonra necə deyim, yəni yanaqlarının qaldırılması. Yəni gənc qızlar əsas da məni naray, ən çox narahat edirəm. Bizim gənc qızların çox erkəndən e müxtəlif kimyasal maddələrin dodaqlarına, yanaqlarına vurdurulması ilə bağlıdır. Eyni zamanda da tatu ilə bağlıdır. Əlbəttə ki, əgər gənc qız olmasına baxmayaraq onların doğrudan da, da ə, yəni qaşlar çox seyrekdirsə, gözəl görünmürsə, yəni ora bir necə deyərlər, bu yüngülvari bir, yüngül var, bir ə, toxunmaq gözəl olar. Ə, amma amma nəyinki təsirsiz gedib onları əvəz eləmək Yəni artıq Azərbaycanlı hamı elə bilir ki, inqubator cücəsi kimi hamısı bir-birinə bənzidir. Bu da doğrudan da mənə elə gəlir ki, o qədər də gözəl görünmür. Yəni hamı, hamını bir-birindən seçmək olmaz. Yəqin ki, siz deyəcəksiniz ki, "Bir az xam, yəni dünyada hər yerdə ə, məsəl üçün belə çox hallar var." Yəni mən nə deyərdim, gənc qızlarımıza nə məsləhət bilərdim? Dillər öncə mən ə, Azərbaycanda olanda tanınmış ə demək kosmetoloq var idi, bir uzaxarım, onunla söhbət elədim. O mənə belə bir söz dedi. Dedi ki, gəlin daha çoxaman, sizə ə, məsləhət bilərdim ki, hələ ki botoksdan istifadə eləməyin. Nədən istifadə eləməyin deyəndə dedi ki, botoks üzün əzələlərini, yəni flic eləyir. Üz əzələlərini islicəyir və ondan sonra gələcəkdə əgər siz hər hansı bir plastik cerri əməliyyat eləysəniz, üz, üz plastik əməliyyatı əlasanız, onda sizin o ölmüş Əselələriniz ola bilər ki, müəyyən bir fəsatlar versin, dodaq şişsin, üz bir tərəfi şişsin və yaxud da doğandan də elə siz yəqin ki, bunu Hollywood ulduzlarının, eyni zamanda Türk sinemasında və yaxud da Türk musiqi sənət dünyasında, eyni zamanda bizim sənət dünyasında da baxırsınız da, bəzi sənətçilərimiz var, populyar sənətçilərimiz o qədər plastik əməliyyatdan çıxıblar ki, artıq üzlərində gülüşlərini də itiriblər. Üzərində gülüş deyilən bir şey yoxdur. Ona görə də mən çox sevirdim ki, məsəl üçün təbii gözəllik. Məsələn, bəzi insanlar var ki, dərdə də çox gözəl deyillər, amma plastik əməliyyatla, birikə əməliyyat eləyəndən sonra özləri daha gözəl, baxımlı görünürlər və mən bunu çox alqışlayıram. Amma bəzi insanlar da var ki, artıq necə deyirlər, necə ki, bu narkotik istifadəçiləri, narkotika qabıl eliyəndən sonra artıq onu dayandıra bilmədikləri kimi eyni zamanda da kosmetik əməliyyat belədir. Heçsiz davam edirsinizsə, müəyyən bir proseduraları üzünüzə eləyirsinizsə, bədəninizə eləyirsinizsə, artıq bu sizi həvəsləndirir və getdikcə daha çox bunları qəbul edirsiniz, bu əməliyyatları keçirirsiniz və bu da sizin görürsüz də. Sərsər bunlar da vaxt apıblar. Bunlar bunlar üçün gəzdik, gəzmədə nə fərqi var? Nəysə, sözüm onda deyil. Yəni Nadir, <laughs> Allah lanət eləsin. İndistanlılar qoymalar ki, çəkleşinməyəcək. Siz fikirlərinizi bildirin. Bəli. <laughs> beləcə sözüm ondadır, e, yox, mən davam edəcəyəm. Mən e, gənc qızlarımızın Azərbaycanda bu gün gənc qızlarımızın nəyə ki, eylim, təhsil, karyera ilə bağlı, təbii ki, buna da şərait yoxdur Azərbaycanda. Budur reallıqdır, bunu da demək lazımdır. A, heç tərəfləri deməyim ki, gənc qızlarımız gənc yaşından a, artıq a, bu a, plastik əməliyyatlara bu qədər önəm verilir və artıq necə deyərlər bu bir dəb halına alıb. Təbii ki əgər bu çox erkəndən bu əməliyyatları başlayarlarsa, təbii ki mənim yaş keçəndən sonra və o botoksları üzə vurulan kimyavi necə deyim maddələr bəziləri deyirlər ki, həqiqətən də yəni çox Zi bədənə ziyanlı deyil, amma heç kəs he hər bir dərmanın, dəvanın hazırlananda aptekdə və yaxud da satış satışda və yaxud da onu reklam edəndə bu dərmanın yaxşı cəhətlərini və eyni zamanda pis cəhətlərini, sayd effektlərini yenilər, ona, yəni onun törətdiyi ayrı fəsadatları da deyirlər. Eyni zamanda da bu plastik əməliyyatlarda istifadə olunan ə, dərmanlar, dəvalar, bunlar da özü müəyyən müddətdən sonra müəyyən problem yaradır. Ona görə də mən keçən dəfəki verilişimdə də dedim. Bəziləri, bəzi insanlar düşünürlər ki, ə, nə var ki, gözəlləşin, gedin, məsəl üçün ailə qurub. Yadınızdadır, bu yaxınlarda göstərirdilər, titində bir nəfər evlənmiş. Demək, gözəl bir qız görmüş, evlənmiş və sonradan səhər səhəri günü durub görürü, yanda evəcə bir qız yatıbdı. Və məlum olur ki, bu qız o qədər kosmetikadan istifadə edib o, və hətta bilirsinizsə, bu göstərilər. Sosial mediyalarda və ya hətta YouTube-da göstərilər Yə, ə, əvvəlki halı, sonra makyaj olunmuş halı və gör, görürlər ki, məsəl üçün tamamilə başqa bir şeydir. Yəni yazıq kişi allanıb o makiyaja arvad alıb gətirib evə, səhər durub görüb bir anda bir eybəcək bir qadınlar mükəmməlik olmuşdular, boşanırdılar. Yəni eyni zamanda da bu günləri əgər ə, bəzi qızlarımız hə, müəyyən bir qüsurları varsa, yüngülvari bu qüsurları onu düzəldə bilərlər, amma tam özünü tamam dəyişdirmək, gözəlləşdirmək və gələcəkdə də nə olacaq? Sizin uşağınız da özünüzə oxşayacaq da sizdən artıq olmayacaq ki. Yəni gözəlsiniz, gözəl olacaq. Teqə insan olsun, milləti üçün, torpağı üçün, vətəni üçün dəyərli olsun. Ona görə də mən xanımlarımıza məsləhət görərdim ki, təbii ki, təbii prosedurlar var, gözəl maskalar var. Mənim hətta bir dostum var. Bar arada mənə bir fotoqraf göndərmişdi. Üzündə bəlkə bir 20-30 dənə zəli var idi, qoymuşdu. Yəni bu ə, ilbi zəli, bələ şeylər yəni üzə boyurlar. Təbii ki, bunlar təbii üsulla müalicədir. Mən bunu alqışlayıram. Bu ağla batan bir şeylərdi. Məsəl üçün ilbizlərdə güclü kolagen olduğu üçün, kolagen də dəri üçün, bədən üçün çox yaxşı olduğu üçün təbii o kolagendən istifadə etmək əlbəttə ki çox gözəldir. Eyni zamanda o ilbizlərin üzdə gəzməsi, üzə massaj verməsi də mən qorxuram bu zəlidən ilbizlərdən belə şeylərdən. Ya çox təəssüf edirəm ki, bu günə qədər mən ə, bu jepro prosedurları istifadə edə bilməmişəm. Amma düşünürəm ki, eləmək lazımdır çünki yaş elə bir vaxta gəlir ki, Amma mən hər zaman iynədən, botokstan, belə şeylərdən qorxmuşam və heçox bunlardan istifadə etmək niyyətim də yoxdur. Yəni müəyyən dərəcədə üzün, üzün müəyyən dərəcədə çəkilməsi, dəri, əgər yaşlaşırsansa, istər istəməz insanın dərisi boşalır və dəri sallanır və boğaz altında, üz, göz, gözaltlarında və dodaqların kənarlarında bunun bir balaca çəkdirməklə insan özünü daha yaxşı bir formaya sala bilər daha gözəl görkəblər. Mənim üçün insanın nə qədər gözəl olsa da, ailə qurduqdan sonra və yaxud da bir adamla münasibət də yarattıqdan sonra, onun dair insaniyyətli gözəlliyi yoxdursa, onun heç bir xeyri yoxdur. Süni gözəlliyinin heç bir xeyri yoxdur. Əgər insanın mənəviyyəti gözəl olsun, mənəvi. Və Mən ona görə Azərbaycanlı bu gənc qızlarımıza məsləhət bilərdim ki, bu kosmetik əməliyyatlardan biraz uzaq olsunlar. Bu tətullardan biraz uzaq olsunlar ha dodaq şişirmələrindən biraz uzaq olsunlar. Çünki əgər siz bunu yenə də deyirəm, bu narkotik kimi də dozası getdikcə artır. Əgər siz bunu bu günləri 25 025 mill ilə vurursunuzsa, birazdan sonra gəlir 0.50 vurasınız. Sonra bundan sonra 1 milligram vurasınız və beləliksə çünki hər dəfə vurduqca dodaq dəri də genişlənir və yaş da üstə gəldikcə, yaş artdıqca dəri artıq boşalır. Boşaldıqca siz məhz vurursunuz ki 10 qram vurduğunuz dodağınıza jelly, bu dəfə 1 qram vurasınız. Və beləliklə də siz getdikcə də artıq dodaqlarınız çox eybəcər bir görkəm qanılır. Hətta dördən də mən baxıram ki, qızlarımız çox eybəcər bir vəziyyətdə. Yəni dodaqları qavağa çıxmaq, e, yəni robotlara oxşuyurlar, nədir? Klonlara oxşuyurlar. Yəni gözəllik elə, gözəllik xatirinə müəyyən bir işləyir, amma özünüzü klonlara oxşatmayın nə müəyyən bir lazımsız bədəndə olan ləkələrdənmi deyim, tüklərdənmi deyim, bunlardan qurtarmaq çox gözəl bir şeydir, amma ə, bu qədər jelləri vurmaq, üzə gözə ə, özünü bu gənc yaşınızda belə məhfil eləməyin. Buna görə də mən düzü baxdım elə. Ə, çünki bilirəm ki, bəzən görürsən ki, başqa ölkənin xanımları ilə bizim ölkənin xanımları canlı yayına çıxırlar bə ekran dollar yan-yanaşa qoyurlar, ekranda görürsən və baxırsan ki, bizimkilər hamısı o qədər eybəcər görür ki, mən birbaşa da deyirəm, çox çox kifr görürük, çox eybəcər görürük. O saхта təht olar, qaş təht olar, nə bilim, ondan sonra saхта dodaq şişirtmələri, yanaqları qaldırmaq, və yax da incə görünmək, belin, sümüyünü çıxardıb belə incə görünmək, yəni bunun yə, belin incələtməyin də müəyyən ya idma formaları var, müəyyən bir psixeylər var ki, məsələn onu onu eləməklə o, yəni insan özünü belə incələşdirə bilər. Bilmirəm, bəlkə də ə, mən də o Azərbaycan da yaşasaydım o xəstəliyə düşərdim. Çünki bilirsiniz nədir, mən Azərbaycana gədəndən sonra yəni Amerikada gördüyünüz kimi serser dururuq. Heç bir şey olmadan bir dəfə paltarımı geyinirəm, yəni, evimizə çıxırıq çölə və heç bir bəzəksiz, düzəksiz, heç bir şey eləməyik. Amma Azərbaycanə gedəndən 2 gün sonra, 3 gün sonra mən istəyirəm ki, mən xanımam məcburam, məxənnımlar kimi qəşəkləyirəm, manikyur eləyirəm, pedikur eləyirəm. Ondan sonra deyirəm, ha, hə, bir özümə baxım, çünki bilirsiniz nədir, Azərbaycan xanımlarının yanında mən özümü baxanda özümü utanıram. Amma qorxuram da eyni zamanda müəyyən bir şeyləri eləməyə <laughs> qorxuram, çünki dərdən də bunların müəyyən dərəcədə effekt, yəni ziyanlı tərəfləri də var. Yəni bir dəfə hətta mən o, Bakıda olanda bir gözəllik salonda getmişdim saçlarımı düzəltməyə. Yəni qadın arxadan mənə arxada oturmuşdu, mənə çay xirəm elmişdi. Çayı içirdim. Və bir qız gəldi ki, dodağına gel vuracaq. Xanım elə oradan götürdü, açdı. Əlində əlin yuyulmamış eləməmiş. Oradan şpircisi aldı, çəkdi və elə qadını dodağına məni özdə iynəsiz, zəssiz qız necə ağlıyırdı, gözlərindən yaş tökülürdü və götürdü onu o dodaq nojelləri vurdu. Mən dedim ki, bura bax, bu mikrob keçər burdan. Ondan sonra nə bilim, bəlkə heç bunun bədənini yoxlamamışdlar ki, bəlkə bu jelə bunun reaksiyası var, bədənin reaksiyası var, nəyib, nə yoxdur, gəldi dedik. Ha hə, istəyirəm. Özdür biraz dodağı ilə böyüyüdi. Gəldi də biraz da vurdu, vallahi. <laughs> Mən belə baxanda elə bil Çox bir eybəcər bu şeyi gördüm. <laughs> Ona görə də mən çox can xanımlarımıza çox istəyərdim ki, əlbəttə bütün xanımlar gözəl görünsünlər. Çox gözəllik hər bir xanımın haqqıdır ki, gözəl görünsünlər. Amma elə gözəl görünür ki, elə 52 öüzünüzdə, gözünüzdə o izgiləriniz, o ümükləriniz itməsin. Diqqətinizə görə təşəkkür eləyirəm. Arzum budur ki, bütün xanımlar gözəl olsunlar. Əlbəttə ki, mən qarışıb. Hamınız gözəl olun və həmişə çalışın ki, Təbii şeylərdən istifadə eləyin, evdə, dərinizə, bədəninizə təbii şeylərlə qulluq eləyin. Çalışın ki, sağlam həyat yaşayın. Nə qədər ki, sağlam həyat yaşayıb kimyasal maddələrdən uzaq olsanız, onda həyatınız daha gözəl olar. Diqqətinizə görə təşəkkür edirəm.